Sözleri deyə bilərsən ürək sözləri. Rekord. Rekord, rekord. Bu nə ayağa sığandı, nə elə. Darıxma, darıxma, darıxma. Qoy biraz yorulsun. Əla, əla, qəşək. Canavar. Qəşək, qəşək. Obus da dəydi. Oxşudur, ben yemi oxşudur. Götürüyorum. Böyürürse götür. Biraz qatlı lan fasonu. Aşağı bak, ışık düşmesin bura. Aşağı bak. Ay sağ ol. Canavar. Canavar. Allah bereket versin. Dalın bol desin inşallah. Canavar. Canavar. Canavar.